Erməni hərbi ekspert Van Anbarsinyan mətbuata danışarkən deyib ki, İran Azərbaycana hücum edərsə, çox ciddi fəlakətlə üz-üzə qalacaq. Ekspertin sözlərinə görə, İran Azərbaycanın hazırda güclü ordusu ilə qarşılaşa bilər. Hərbi ekspertə görə, rəsmi Tehran Azərbaycana hücum edəcəyi təqdirdə daha güclü koalisiya ilə vuruşmalı olacaq. Hansı ki, bu koalisiyada Amerika Birləşmiş Ştatları, Pakistan, Səudi Ərəbistanı, Türkiyə və İsrail var. Pakistanın çox güclü hərbi hava qüvvələri mövcuddur. Bundan başqa həmin ölkənin taktiki silahları, uzaq mənzilli raketləri İran üçün ciddi təhlükə sahilə bilər. Türkiyənin də güclü ordusu var və münaqişəyə dərhal müdaxilə etməsi vəziyyəti tam dəyişə bilər. Səudi Ərəbistanı isə həm hərbi, həm də böyük maliyyə potensialına malikdir. Rusiya isə İran tərəfindən münaqişədə iştirak edə bilməz. Çünki Putinin başı onsuz da dərddədir. Van Anbarsinyan onu da qeyd edib ki, İranda 30 milyondan artıq Azərbaycanlı yaşayır ki, bu da İranın əleyhinə işləyən ən böyük faktor.